Cəlilabadda 3 nəfərin xəsarət alması ilə nəticələnən yol qəzası baş verib. Kanal 10 TV APA-ya istinadən xəbər verir ki, hadisə rayonun Qarazəncir kəndi ərazisində qeydə alınıb. Hərəkətdə olan minik avtomobilinin aşması nəticəsində rayon sakinləri Rəvan Babayev, Ramiz İbayev və Sahil Əhmədov xəsarət alıblar. Hər 3 yaralı Cəlilabad rayon mərkəzi xəstəxanasına çatdırılıblar. Faktla bağlı araşdırma aparılır.